Deyirsiniz ki, 24 saatlik iş rejimi verir, 24 saat çalışırız. Elimizden geleni edirik ki, dağınlar buyurun, sağ insanlara vəzifələri tapıb, sağlığa təhvil edirik. Bizim hər bir dərdə biz burada şərikik. Biz burada dağınlar altında sağ qalan insanlara çatmışıq. Çoğumuz insanın 3 gün bundan qabağı çatmışıq. Dağınlar altından o insan 56 yaşlı bir xanım idi, çəkisi çox ağır bir qadın idi. Təxminən 150 kilo çəkisi var idi. Biz onu ekskavator işləyəndə səsini eşitdik və də həlif ekskavatoru dayandırdıq, axtarışmadıq. Gördük ki, dağlıqda altında həmin qadın qalmışdı. O qadını həmin dağlıqda altına çatmaq üçün biz bağaca xasında alıqlarla istifadə edib o qadını orada çıxartmağa çalışırdıq. Yer çox dar və çox balaca idi. Hətta işlədiyimiz vaxtda başımıza başqa daş parçaları, dağlıqlar çözüldü. O qadın orada necə gəlib bura düşdüyündən hiç xəbərsiz idi. Çünki yatdığı anda olmuşdu. O bizdən soruşur ki, nə baş verir, mən haradayam, mən hansı şəhərdəyəm, bizə belə-belə suallar verirdi. Biz də çalışırıq ki, onun başını qataq və o heç bir şey hiss etməsin və onu oradan xilas edək. Çox şükür olsun Allaha ki, vasitə məhdləri apardıq. O qadını çətin et olsa, o dağda altından çıxardıb, ayıbdıcə təhvil edir. Əməliyyat təxminən 3 saada yaxın çəkdi. Çünki elə bir yerdə idi ki, çıxılmaz bir vəziyyətdə idi, çıxılmaz bir yerdə idi. Biz hətta elə olurdu ki, əlimizlə, daşları əlimizlə yığıb vedrə verib, sonra verirdi ki, orada o qadının sıxılmış ayağını oradan çəkib oradan çıxardı. Gördüyünüz kimi arxamda da xilas etmə işləri davam edir və çalışır ki, burada cəsəd və yaralı insan varsa, aşırı edib ailənizə təhvil edir. Abi, ne yapıyorsun? Abi, ne yapıyorsun?